Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Borçalı Cəmiyyətin sədri Zəlimxan Məmməlidir. Zəlimxan bəylə Gürcüstanla Azərbaycan arasında olan keşikçi dağ məsələsi ilə bağlı müzakirələr aparacaq. Zəlimxan bəy, xoş gəlmişsiniz. Xoş gördünüz olsun, sağ olun. İlk növbədə soruşmaq istərdim. Gürcüstanla Azərbaycan arasında olan bu məsələ ilə bağlı sizin fikriniz və həmin o əskərlərlə bağlı olan münaqişə vaxtı Azərbaycan əskərinin hərəkəti sizcə doğru idimi? Təbii ki, Gürcüstan-Azərbaycan münasibətlərinə baxmaq lazımdır. Yəni, həm Gürcüstanın, həm Azərbaycanın milli maraqları harada kəsişir. Ermənistan təbii ki, burada bir vasital dövlətdir və Azərbaycan üçün də problem mənbəyidir. Ərazi işğal olunub Rusiya vasitəsilə. Gürcüstan üçün də müəyyən mənada onu dərk edənlərin sayı çoxalır ki, problem mənbəyidir. Və gələcəkdə böyük Ermənistan dediyimiz cəfəng bir ideyanın subyektlərindən biri də, hədəflərindən biri də Gürcüstan ərazisidir. Bunu dərk edənlər çoxdur. Və bizim tərəfdaşlıq, strateji tərəfdaşlıq, iqtisadi əməkdaşlıq, regional təhlükəsizlikdə mövqelər bizi qane eləyirmi, yəni dövlətlər olaraq? Mən hər iki cəmiyyəti və hər iki dövləti qane eləyən məsələlərdir bunlar. Və bizim artıq onun bir sıra fundamental əsasları qoyulub. İri kommunikasiya xətləri, Avropa ilə bizi birləşdirən Azərbaycan istehsal ölkəsi olaraq, bu tranzit ölkə olaraq çox ciddi bizi tellər bağlayır. Yəni, 21-ci əsrdə mühüm əhəmiyyətli olan enerji daşıyıcıları xətti, koridoru və o cümlədən tranzit xətlər və böyük, deməli, gələcək üçün perspektivli olan Bakı-Tbilisi-Qars dəmir yolu xətti, insanların kütləvi şəkildə gedib gəlmə imkanları, turizm imkanları üçün xətlər bağlayır. Bu, artıq strateji tərəfdaşlığa işarədir. Bir sıra müqavilələrimiz var ki, bizim o müqavilələrdə də niyyətlər bildirilir. Yəni, hər iki dövlətin ərazi bütövlüyü, regional təhlükəsizlik, hətta regional təhlükəsizliklə bağlı bir neçə dəfə bizim daxili işlər, belə müdafiə nazirlərinin görüşləri olub, bir təlimlər olub, bir ortaq təlimlər olub. Bunlar işarədir. Yəni, hər iki cəmiyyətin, dövlətin, milli maraqları, iki dövlətin bir olmasını, tərəfdaş olmasını diktə eləyir. O baxımdan bir dövlətin, yəni Azərbaycan olaraq bizim, nə cəmiyyətin, nə bizim orada soydaşlarımızın Gürcüstanı təhdid edəcək düşüncədə olması haqqında fikir kimsə yürüdə bilməz, kimsə ittiham edə bilməz. Hər zaman rəsmi səviyyədə Azərbaycan, Gürcüstanın ərazi bütövlüyü, Gürcüstanın milli maraqlarının yanında olduğunu bəyan eləmişik. O cümlədən soydaşlarımız da, 500 binə qədər soydaşımız da Gürcüstanın unitarlığı uğrunda savaş aparır. Onun deyək ki, dışında olan bir təşkilatın rəhbəri olaraq son ildə mən rəhbəri eləyirəm. Bizim də ana xəttimiz etnik kimlikdən mənəvi körpülər qurub, həm burada Azərbaycanda yaşayan gürcülər, orada olan bizim soydaşlarımız iki dövlətin birliyinə xidmət üçün bir canlı körpülərdir. Biz bunu təbliğ eləyirik. Regional təhlükəsi ilə işarə olan Türkiyə, Azərbaycan, Gürcüstan bizim qafamızın məhsuludur və belə düşünürük ki, bu birlik Gürcüstanı təhdid edən qüvvələrə qarşı bir dirənişdir və Azərbaycanda milli maraqlarına cavab verir. Belə olan halda Gürcüstanın özü də təbii ki, Azərbaycana dönə-dönə müraciətlərində, bəyanatlarında dostluq və qardaşlıq, strateji tərəfdaşlığa işarələr vurublar və hətta Gürcüstanın ən ağır dönəmlərində dost ölkə olaraq Azərbaycana müraciət olunub və yaxud Azərbaycan təmənası yardımlar edib. Bunu başa qalxmaq olmaz. Bunu etdik, sən niyə belirsən demək olmaz. Bu, bizim dövlətlər arası münasibətdə çox incə məqamlardır. Sabahlarda bizim bir ağır dönəm ola bilər ki, Gürcüstan bunu eləyə bilər. Yəni, bu baxımdan bizi konfrontasiya sürükləmək iddiası, həvəsi nə o tərəfdə, nə bu tərəfdə xalq olaraq, cəmiyyət olaraq yoxdur. Dövlət, fundamental dövlət olaraq yoxdur və son 150 ilə yaxın bir dönəmi, onu tarixi getirmirəm, bizim aramızda konflikt olmayıb. Mübahisəli zonalar olub, mübahisəli ərazilər olub, hətta keçən əsr demokratik cümhuriyyət qurulan ərəfədə hətta Borçalı adının özü, Borçalı inzibati vahid olaraq mübahisəli olsun. Yəni, mübahisəli nələrsə ola bilər, o iddia demək deyil, bu müzakirə olunar, fundamental həlli tapılar. İddia kimsə eləyə bilər, əsaslandırarlar ki, yox, elə belə yaxşıdır. Bu mübahisələr, dediyim kimi, konfliktlərin təməli deyil, amma təbii ki, bir balaca işartı verə bilər ki, konflikt ola bilər. İndiki zamanda Gürcüstanla Azərbaycan arasında münasibətləri, yəni o Keşikçi dağ qalası ətrafında yaranmış vəziyyətə gəlirəm. Təbii ki, burada görünən nədir?
Saakashvili qoyduğu islahatlı modeli ilə Gürcüstan gedir Avropaya. Artıq Şengen vizasına daxil olub, vətəndaşlar azar şəkildə Avropanı gəzirlər, oturur samolyota, çox ucuz biletlərlə bizim gənclik, Gürcüstan gəncliyi Avropa ailəsinə daxil olur. Get-gedə demokratiyanın nəfəsini dərk eləyir və o cümlədə Gürcüstanın özündə demokratiyanın gözəl olduğunu dərk eləyirlər. Saakashvili dönəmi yada düşür. İndi isə bir balaca geriləmələr var, bir balaca yox, biraz da radikal geriləmələr var. İndiki hakimiyyət artıq hakimiyyətdir. Bir siyasi qüvvə bu Gürcüstan cəmiyyəti demək deyil, bu Gürcüstan demək deyil. Bir siyasi qüvvə, mən elə gəlir ki, ciddi yanlışlıqlara yol verdi zaman-zaman, ta hakimiyyətə gəldiyi dönəmdən yanlışlıqlar eləyir. Məsələ, Saakashvili dönəmdə idi, milli azlıqlara yaşılışlıq yandırılıb, Avropa ailə bircə yaşayış sisteminə uyğun olaraq milli azlıqların, etnik azlıqların bircə yaşayışını tənzim edən qanunvericilik bazası qəbul olunub, müəyyən qanunlar verilibdi, müəyyən inzibati xatalarda düzəlişlər olunub və təhsildə, mədəniyyətin inkişafında, milli bayramların rəsmiləşməsində bir sıra pozitiv yeniliklər olub, bu ağla sığmaz idi Sovet dönəmində, olardı belə bir şeylər. Bizi tanıyıblar, biz adam yerinə qoyublar və bu təbii ki, milli azlıqlarla bağlı Sovet sistemini alt-üst eləyən bir model Gürcüstanda həyata vəsiqə qazanıb. O, demokratiyanın təntənəsi idi və indiki gələn hakimiyyət, mən eləcə, bax, bunu sinirə bilmədi. Bizim Elat bayramı ilə bağlı, yəni ki, daha tarixə getmirəm, zaman-zaman təkrarlar, Elat bayramının üzərində manipulyasiyalar, onu duman soba ilə əvəzləmə. Ondan sonra mənim oraya yasağımla girişmə yasaq qoyulmaq, artıq 5-ci il olur. Bunu da nə olur? Zəlimxan Məmətliyin bir şuarı var. Gürcüstan bayrağı, Azərbaycan bayrağı ilə bir yerdə başın üzərindədir. Hətta ona görə qırayanlar olur məni. Və Azərbaycan, Gürcüstan dostluğu, qardaşlığı, nə bilim nələr deyirsən, Gürcüstanı tanıtma, Gürcüstanı ən azı Türk dünyasında, Gürcüstanın mədəniyyətini, kültürünü, dövlətçiliyini, bayrağını tanıtma, sevdirmə. Dostlarımız bunu Türkiyədə və Avropada etiraf ediblər bunu. Və biz bir növ diaspora funksiyasını, yəni Gürcüstan üçün Azərbaycanda və Türk dünyasında diaspora funksiyasını təmənnasız, pul istəməmişik, ərazi istəməmişik, torpaq istəməmişik, heç nə istəməmişik. Nə Azərbaycandan da istəməmişik, xəbər kimi, öz cibimizlə, kasıbın olanından qoymuşuq ortaya, fədakarlıq eləmişik. Yəni canımızı sipər olaraq, insan olaraq gücümüzü ortaya qoymuşuq. Birdən yasaq olur, izahatını vermirlər. Azərbaycan nota verir, onu da bir növ saymır. Sonra arxası ilə silsilə gəlir bir sıra tədbirlər, yenə də vaxt almıram. Bir sıra siyasi məsələlərdə fikir ayrılıqları. Yəni ki, yadınızdadır, İran qazı ilə al verir. Və ikinci, deyək ki, Ermənistanla Rusiyanın arasında yeni dəmir yolu və yaxud da maşın yolu xəttinin çəkilməsi, yəni Ermənistana blokadasına yardımçı olmaq bir niyyəti və Qazpromla danışıqlar Azərbaycan qazının özü ən ucuz qazı biz satırıq ora. Bunların hamısı siyasi ritorikalar idi, Azərbaycana qarşı baskılardı. Və bu rəsmi özə, rəsmi səviyyədə bu cəmiyyət eləməyib, insanlar eləməyib və hətta bir təxribatçı eləməyib, bir məişət zəmində bir bu siyasi rəhbərliyin apardığı kursdur. Sonra gəlir rəsmi dövlət qurumlarının iştirakı ilə, Xocalı soyqırımı ilə bağlı bizim milli maraqlarımız təhdid olunan bir məsələ. Onun arxasınca gəlir, bu məhz 20 yanvarda bizim matəm günü bunun erməni terroristin abidənin qoyulması və açılışı. Onun arxasınca gəlir... Keçişdə birdən-birə qəfil təzə bir prezident seçildilər, saxta özdə, saxta. Niyə görə mən soydaşlarımızın kəndlərində səsin sayını bilirəm və o cümlədən Gürcüstanın siyasi müxalifətinin, siyasi qüvvələrin əksəriyyətinin legitim olmadığı haqqında rəy var. Mən də bölüşürəm onu, bölüşürəm. Həm də mənim şəxsi egom da var burada, mənim bir şəxsi hüququm pozulubdur. Mən bir təşkilatın hüququnu pozublar, günah işlədiblər, ittiham eləyirəm. Özü haqlı olaraq ittiham eləyirəm, yüzlərinə ittiham eləyirəm. O belə bir halda gəlir, birdən yada düşür Keşikçi dağ qalası məbədi deyək. Təbii ki, adam baxır ki, 30 ildə haradaydınız, nə baş vermişdi, niyə buradan bura bu gəldi, qabardı və xüsusilə bunu demonstrativ bir formada həmin ərazidə, incə bir yerdə, yəni ibadət yeridir ki, bunlar hesab edirlər ki, ibadət yeridir, orada möminlər gəlib ibadət eləyəcəklər, Allahın yaxın olan yeridir, orada Azərbaycanı təhqir eləyirlər, Azərbaycana barmaq silkələyirlər, Azərbaycanın mədəniyyətini və tarixini şübhə altına salan və Azərbaycan rəsmi qurumlarını mən müxalif ola bilərəm, amma mən dövlət başçıma bir başqa əcnəbi hər hansı bir formada həqarət yapa bilməz. Mənim prinsipal mövqeyimdir. Bu mənim dövlətimin pis yaxşıdır. Onun ünvanına həqarətli sözlər və hətta Gürcüstan səfiri, Gürcüstanda bizim Azərbaycan səfirliyinin ətrafında uzun müddətli aqressiv piketlərin keçirilməsi, bu yaxınlarda olan bir şeylərdir bunlar. Və bizim səfirliyin əməkdaşlarını müəyyən mənada küncə sıxmaq cəhdi, onlarla çox aqressiv tonda danışmaq,
Bizimkilər təbii ki, sakit tonda cavab veriblər. Mən bunu videosunda izləmişəm. Məlumatlar da var. Bunların hamısı nədir? Məqsəd yönlü bir siyasətdir. Və bunun başında duran zümrələrin biri Gürcüstanın indiki hakimiyyətinin içərisindədir. Təəssüflər olsun ki, Gürcüstanın indiki hakimiyyəti Saakaşvilinin ölkənin kənarına getməsinə şərait yaradandan sonra vurulmuş komandanı, yəni köhnə sovetlər dönəmində kəşfiyyat orqanlarında, kəşfiyyat orqanlarında vurulmuş insanların əksəriyyətini yenidən görə bilədilər. Necə başçısı, qubernator, filan-filan bu cür vəzifələrə gətirdilər və köhnəyə qayıdış baş verdi. Yəni, sovetin qoyduğu xəttə qayıdış baş verdi. Mən yəni, burada Rusiya xəttini arayıram, çox ciddiliklə. İvanişvili Rusiyanın kapitalı ilə adam olub və həmən kapitalla da Gürcüstanın demokrat yolunu əngəlləmək istəyir. Aydın görünən budur, çox aydın görünən budur. Özü cəsarətlə ittiham eləyirəm ki, o rusofildir və onun bütün manevrləri, Saakaşvilinin dışlanması, bizə yasaqların qoyulması, bizim kültürümüzə qarşı aqressiya, sərhəddə bu cür hoqqabazlığın yaradılmasının əksəriyyətində siyasi hakimiyyətin bir xətti durur. İndi onu deyə bilmərəm ki, konkret budumu, budumu, eyni zamanda onun başında duran İvanişvili məsuliyyət daşıyır. Məsuliyyət daşıyır və o, indiki sərhəddə baş verən isə 3-5 nəfər provokatorun işi deyil, məişət zəminində bir qarşı durma deyil. Bu, sadəcə olaraq şüurlu şəkildə Azərbaycanla Gürcüstan arasında bu konflikt baş əmələ gəlmədi, bu konfliktə çevrilmədi. Bu artıq qana gediş bir şey var ki, biz qan tökülsün və ya da güllə atılsın, biri yaralansın, biri ölsün, yetərlidir. Bizim onda təəssüf ki, Azərbaycanın informasiya məkanı kifayət qədər laldır və kifayət qədər ölü durumdadır. Əflat Ramaşov sağ olsun ki, mətbuatı bu günə qoya-qoya davam eləməkdədir. Və Gürcüstanın informasiya məkanı kifayət qədər dinamikdir və diridir və tanınandır. Yəni, Avropada tanınandır. Ezumədən Ermənistan mətbuat orqanları da bizdən çox acılar ki, bütün imkanlarıma baxmayaraq öndədir. Deməli, Azərbaycan müəyyəmədə informasiya blokadasına alına bilər. Haqlı ola-ola, haqsız mövqeyə çatdırıla bilər. Bu, çox qorxuludur. Və burada Azərbaycanla Gürcüstanın münasibətini pozmaq, əvvəl dediyim kimi, strateji cəmiyyətin tələblərinə əleyhinə bir gedişdir, bir həqarətdir, bir cinayətdir. Bu cinayətin başında Gürcüstanın indiki hakimiyyəti birbaşa durur. Və təsəvvür eləyin ki, bizim mülki vətəndaşlar gəlir, Gürcüstan sərhədçiləri kənardan müşahidə edirlər, özə bir təbəssümlə müşahidə edirlər və müdaxilə eləmirlər ki, vətəndaşım ora getmək olmaz, müdaxilə eləmək olmaz, sən qaydanı pozursan, Gürcüstan vətəndaşı olaraq Gürcüstanın alını xələl gətirərsən və onlar sanki gözləyir ki, burada bir təxribat olsun, bizim əsgərlər də güllə atsın. Təbii ki, mən sərhəddi qoruyan əsgər güllə atmalıdır, mövcud nizamnamələr var, planlar var, biz də xidmət eləmişik, siz də xidmət eləmişsiniz, bunlar. Amma Azərbaycan və Ermənistan Gürcüstan müharibə şəraitində deyil. Dinç yanaşı yaşama modelinin üzərindədir, strateji tərəfdaşdır. Bu, bizim üzərimizə gələn vətəndaş Gürcüstan vətəndaşıdır. Və bizim məsuliyyətimiz Ermənistanla deyil və yaxud da o Rusiya ilə aramızda Dağıstanda oldu ayrı-ayrı hallarda. Bunlar terrorist deyillər. Adını bilirsən ki, terrorist gəlib bizim sərhəddə bu işi görmək istəyir. Və hətta İranda sərhədimizi keçmək istəyənləri vurmuşuq da məhv eləmişik də. Baxmırıq ki, İran böyük dövlətdir. Bəzi halda deyirlər ki, biz xırda dövlət. Xırda zat dövlət deyirik. 50 milyonluq bir millətin təmsil etdiyi bir dövlətik. Qüdrətli dövlətik və güclü dövlətik. Deməli, burada mənim özümün müşahidəm deyir və özüm məntiqi bir təhlilim deyir. Əsgərimiz sadəcə olaraq məlumatlandırılıb, raporda veriblər və hər halda dövlət sərhəd xidməti rəsmisinin açıqlamasına çox ciddi ehtiyac var. Mən gözləyirəm ki, o eləsin. Yəni, siyasi rəhbərlik verir, biraz da ritorika var, biraz da malalama var, biraz da diplomatiya var. Amma dövlət sərhəd xidməti bizim əsgərimiz nizamlarını pozdumu, pozmadımı, təhrik etdilərmi, etmədilərmi, zorakılıq elədilər, qəfil bəlkə əldən aldılar, almadılar. Bunlara izahat versin, izahat verməmiş, hələlik biz bir şübhəli məqam qalacaq ki, görəsənə var. Məntiq deyir ki, əsgərimiz qandallanmayıbsa, deməli, burada bizim kəşfiyyat informasiyası olub, belə bir təxribat hazırlanır, biz maksimum dözümlü olmalıyıq. Azərbaycan bu günahı özlərinə götürməyəcək və siz bütün hallarda dözümlü olun, dözümlü olduqca aqressiya gəlir və avtomatına əlatanda silah atmalıydıq. Mən indi çox soyuq başlı düşünürəm ki, silah atılsa, indi Allah bilir ki, bəlkə də bir neçə ölümlər olmuşdu. Bizim Gürcüstanda bir neçə etnik zəmində qarşı durmalar baş vermişdi. Provokasiyanın dalı ora gedəcəkdi və bizim milləti ittiham eləyərək və beləliklə zəncirvari bir həlqənin içərisində boğula bilərdik. Dediyim kimi, informasiya təhlükəsizliyində də bizim imkanlarımız kifayət qədər məhduddur. Və o baxımdan
Mən Facebook qəhrəmanı deyiləm və Facebook qəhrəmanlarının həyatda qəhrəmanlığını görmədim, onu da deyim. Mən Borçalını yaxşı tanıyıram, gəncliyini də yaxşı tanıyıram, böyüyünü də yaxşı tanıyıram. O vuran oğulun birini yanımda görmədim ki, bir də məsələ bu işə Borçalı cəmiyyətinə dəstək olsunlar, güclü olaq, qüdrətli olaq, bəlkə bir sipərlər quraq. Yox, bunlar Facebookda da təəssüflər olsun ki, bir halda hegemonluq 5-ci kolonların və ya da təxribatçı bir zehniyyətin əlində bir alətə çevrilir. Ona fikir vermədən mən indiki zamanda ən optimal bir qərar qəbul olunduğunu bölüşürəm. Əsgərimiz ola bilər səhv eləyib tribunala verəcəklər. Əsgərimiz məhz silah atmadığına görə mən onu təqdir edirəm. Silah atmadığına görə. Qoy tribunala verilsin. Amma mən elə gəlir ki, onun atdığı güllə iki dövlət arasında sağalmaz elə yaralar verə bilərdi ki, bunun altından çıxmaq çətin olardı. Amma mən deyirəm, Gürcüstan bilsin ki, gələcəkdə bu cür hallar olanda kəlləsindən güllələnəcəkdir. Bir mənalı şəkildə belədir. Və artıq bizim imkanlarımız kifayət qədər. Ərazimi pozmusan, ərazimə iddia eləyirsən, əsgərmə müdaxilə eləmsən, onun əlinə silahını almısan, cinayət törətmisən, ikinci bir cəhət olarsa kəlləsini qoyacaq və onu da haqlı yıxmış. Yəni, bunu bilsinlər, o tərəf bilsinlər ki, Azərbaycanla bu cür davranmaq olmaz. İçimizdə problemimiz var, siyasi sistemimizin naqisliyiləri var, milli məsələlərə baxışda ciddi defektlərimiz var. Baş qarışıb, dollara, millət yaddan çıxıb, dövlət yaddan çıxıb, dəyər yaddan çıxıb, borçalı yaddan çıxıb, borçalı cəmiyyət yaddan çıxıb. Borçalı cəmiyyətinin başına Azərbaycan siyasi sistemi bir şərəfsiz oyun açır, hüquqi tüpürür, ayaq altına alır. Olmaz belə şeylər. Əksinə qürur duymalıdır. Əli Həsənov da qürur duymalıdır. Tanıyırlar məni. Mən hələ də xalq hərəkatının azadlıq adamıyam, mübarizə adamıyam. Qürur duymalıdırlar ki, Zəlimxan buna enerji qoyur. Bir QHT-yə enerji qoyur. Dövlətimizin milli maraqlarını qorumaq üçün fədakarlıq eləyir. Amma Zəlimxanın yolunu kəsmək üçün bütün çevrələrində olan o üzr istəyən yala gələnləri qışqırdılar cəmiyyətin üstünə, Zəlimxanın üstünə. Qəbə bu hara gedirsən? Əksinə milli dövlət nə eləyər? Bu layihələrə dəstək verər. Bu layihələr ciddi şəkildə inkişaf eləyər və bugünkü gündə o provokatorların qarşısında dik duran belə bir cəmiyyətlərimiz olar, sivil toplum quruluşları olar. Siyasiləşdirməyək, biz olmalıyıq. Mən ora 5 ildir gedə bilmirəm, mən ora getməliyəm. Gürcülərlə dialoqlarda aktiv şəkildə haqsız olduqlarını deməliyəm. Sabahları biz toponim məsələsini niyə biz 20 ildir, 30 ilə yaxındır yubadırıq? Niyə Azərbaycan siyasi sistemi dəstək vermir ki, sən mənim soydaşlarımızın 1000 il bundan qabaq qoyduqları kənd adını əsas olaraq dəyişdirmişsən Bərpələ ilə? Bunu niyə tələb eləmirik? Amma onlar ərazi iddiası qoyurlar. Təbii ki, tarixçilərimiz, alimlərimiz deyirlər, orada türklərin tikdikləri abidələrdir, yaşayış məskənidir, bizimdir. Sən onu bir keşişə bağlama ilə qağa. Bu ayrı bir şeylər. Mən ona da getmirəm, spekulyasiyalara getmirəm. Bu ərazi mənimdir. Sən ora gəl ibadəti eləyin adam balası kimi. Bunu həll eləyək. İbadət istəyinə, filan istəyinə. Sən ora iddia olar ki, bu mənimdir. Dədəmdən qalmadı. Yəni 1000 il bundan qabaq nələr olub? 1000 il bundan qabaq o torpaqlar da bizim olub deyə bilərik. Ayrı-ayrı imperiyalar olubdu, qurulanlar olubdu. Baxarsan ki, inzibati vahid olaraq harada olubdu. Və Dumanisi əmirliyi, kimin əmirliyi idi, o borçalı qəzaları kimin idi, nə idi, kim təyin edirdi. Bu tarixə getmirik. 21-ci əsrin fərqli tələbləri var, fərqli texnologiyalar var, fərqli düşüncələr var. Biz demokratik dünya ilə inteqrasiya eləmək istəyiriksə, adam balası kimi bir yerdə yaşamaqdan yollarını düz tapaq. Amma tarixin üzərində spekulyasiyalar bu axmaqlıqdır. Mən onu çox ciddi şəkildə, tarixi bilək qəhrəmanlıq, amma bu imperatoru filan kəsdən, metedən filandan çox danışaq, belə tuta bilərik. Amma sənin özünün davranışın vətəndaş davranışı olmalıdır. Sənin özünün davranışın, metəni başa düşdü, yollar gəldilər, getdilər də Çingiz xan da bildik, Teymur rəngi də bildik, bildik də qardaşım. Səfəvlər imperatoru Xətayini babamı da bildik. Bildik bunları. Sənin vətəndaş mövqeyin harada kəsişir? Sən dövlətin harasında olmalısan? Sən bu elin, obanın, yurdun harasında olmalısan? Sənin işin pivaxanalarda pivə içib və yaxud da ayda bir dəfə borçalının sağlığına araq qaldırmaqdan ibarətdirmi? Yəni, siyasi sistemi buna işləməlidir ki, sən insan kütləsi var, sağın, solun insanın da öz millətindir. Sən bunu düz istiqamətləndir. Bu cür məsələlərdə onlar heç sən müdaxilə eləmədən öz məsələlərini həll edəsinlər. Zəlimxan bəy, Keşikçi dağ məsələsi Rusiya prezidenti canlı yayında söylür, parlamentdə qalmaqal. Çoxları düşünür ki, bu Gürcüstan prezidentinin belə deyək, səlahiyyətlərini uğurla yerinə yetirməməsidir və belə düşünənlər var ki, Gürcüstan qonşularına meydan oxuyur. Yox, hər halda Rusiya, biz fikir verin, Gürcüstan parlament tribunası, parlamentli dövlətdir. O simvoldur. Ora bir hər yoldan keçən gəlib orada oturması olmaz və orada
Özdə kimlə gedir söhbət? Teröristdən gedir. Gürcüstanın bütövlüyünə qarşı vuruşumuz, Abxaziyada vuruşan bir, indi millət vəkili ola bilər, siyasi adam ola bilər, bundan gedir söhbət. Sübut da olunur ki, bu həmin adamdır. Protest eləyir cəmaat. Mənim deməli dövlətimin ali kürsüsünü da otura bilməsin sən. Düz eləyir. Mən İlham Əliyevin kürsüsündə hər hansı bir adam təsəvvür edirsən oturmağını? Qardaşım, sən o dövlət, yəni başa düşərim, siyasilərimiz deyək ki, Zəlimxan danışdı nə isə. Yox, bu dövlətin simvoludur. Prezidentli dövlətik. Prezidentin masasında hər hansı bir quş otura bilməz. Quş birdən yoluna keçək, otura bilməz. Bir də var, sənin düşmən olan, sənin ərazini işğal edən bir dövlətin nümayəndəsi gəlir, oturur və Rus dilində başlayır həqarətli çıxışlar eləməyə. Ona protest edir. İndi arxasınca Putin embargalarla hədələyir. Anlamadım, bir izahat ver, hələ izahat ver, görək nə baş verir, nədir, o protokolu kim tərtib eləmişdi, o ora necə girmişdi, kim icazə vermişdi ki, o pravoslav deputat qrupu deyədir, onun nümayəndəsinə kim icazə vermişdi, o İvanişvili o protokolu harada imzalamışdı və hətta hökumətin başçısı niyə o protokolda özü gürt parlamentin sədri Bakıda rəsmi səfərdə olurlar? Sizcə bu da provokasiyalar? Əlbəttə provokasiyalardır. Burada iç siyasətdə parlamentin sədrinə vurmaq... Bunda kimin maraqı var? Burada iç ölkə daxili maraqlar var. Bir, yəni ölkə İvanişvilinin ətrafında kifayət qədər istefalar var, planlar var və parlamentin sədri ilə də fikir ayrılıqları var idi. Çünki sosial şəbəkələrdə belə bir fikir var ki, bu keşikçi dağ məsələsindən tutmuş, o bayaq sadaladıqlarımızın hamısında Saakaşvilinin hakimiyyətə gəlmək üçün əli var. Yox, mən düşünmürəm. Saakaşvili bir mənalı götürək. Bizi nə qədər terrorist desələr də, biz milli adamlarıyıq. Biz milli demokrat adamlarıyıq. Biz onu həyatda da vəzifələrdə olduq, filanlarda olduq. Rüşvəti də bilmədiyini olan şeydir, payı da bilmədiyini. Yəni, bilir deyə nədir? Amma biz dövlət qurmaq istəyirik. Saakaşvili dövlət quran adamdır. Saakaşvili milli demokratdır. Moldova istəyir, Ukrayna istəyir. Bizdə də istəyənlər var. Çox da uğurlar. Niyə görə onun modelidir? Bu, Saakaşvili 21-ci əsrdə demokratiyanın unikal, post-sovet məkanında unikal ixtiracısıdır. Avropa demokratiyasından fərqli, radikal, bir növ belə götürək, inzibati amirliklə demokratik islahatları bir halda uzlaşdıran bir modelin rəhbəridir. Və Gürcü cəmiyyəti onu təzdən istəyir. Onu istəməyən oliqarxlar idi, mafiya idi, quldurlar idi, oğurlar idi, vorzakonlar idi, hansı ki ayaqlarını kəsmişdi. Və onlar idi. İndi də İvanişvili misiya ilə gəlir, Saakaşvilinin hakimiyyətini devirməyə, kapitalını buraxır, onun arxasında da iri məbləğdə Rusiyanın kapitalı var, qara kapitalı. Dinç şəkildə hakimiyyət zəbt olunur, işğaldır bunun özü. Və onun bu dəqiqədə azarı, Saakaşvili geri gəlsə, təsəvvür edin ki, birdən, və ya da Saakaşvilinin özü şəxsi olmasın, o platforma yenidən Gürcüstanda aparıcı olsa, təsəvvür edin, nələr baş verəcək. Bunlar hamısı qazınacaq. Hamısı qazınacaq, sürətli şəkildə yarımçıq qalan demokratik islahatlar Azərbaycanı da öz ağışına alıb və fərqli bir start, hətta ola bilər ki, bizim Ermənistanın da demokratikləşməsi prosesinin bir növ təkan verici qüvvəsi ola bilər. Regiona təsir edə bilər. Və regiona təsir edə bilər və Ermənistanın demokratikləşməsi Dağlıq Qarabağ probleminin həll olunmasının ən unikal yollarından biridir. Və Azərbaycan, Gürcüstan, Ermənistanın demokratikləşməsi belədir. Mənim BMT-nin tanıdığım ərazilərdən çəkiləcəksən, demokratik təfəkkür bunu deyir. Dinç yaşının yaşama yollarını tapacaqsan. Təzminatlar, filanlar ola bilər. Və unikal bir şey nədir? Amma Ermənistan bugün Rusiyanın hərbi strateji müttəfiqidir və bizim üçün təhdid mənbəyidir. Hər iki tərəfdən təhdid mənbəyidir. Gürcüstan üçün də təhdid mənbəyidir. Və bu dəqiqə Saakaşvilinin üstünə atmaq istəyirlər, hakimiyyət daxil olun. Elə deyil. Mən hesab edirəm ki, Rusiya və İran burada siyasi təhlil eləsək, çox ciddi maraq olan dövlətlərdir. Bala deyərlər, balaca dövlətdir. Yox. Gürcüstan NATO-ya yaxın dövlətdir. Bir sıra protokollar imzalanıb. Və o cümlədən Avropa İttifaqına, Avropa Birliyinə gedən dövlətdir. Bir sıra rəsmiləşmiş sənədlər var ki, Astanadadırlar onlar. Və bir növ Amerika Birləşmiş Ştatları və Avropanın müttəfiqidir. Ya belə olan halda deyək ki, İranda həlqələr, Rusiya qarşı embargaların artdığı bir şəraitdə bu platstarmı Avropaya və Amerikaya verməmək istəyi var. Və bunun içərisində isə Azərbaycanda daxili gərginlik kifayət qədər artar gedir, gözümüzün qabağındadır. İdarə olunmaz bir vəziyyətə düşürük. Belə olan halda Azərbaycanın zəif nöqtəsi nədir? Hakimiyyəti himayə edən bir qüvvə, konkret halda Rusiya, sülh mərəmli qüvvələrlə Azərbaycan əli ilə bura girmək istəyir. Bu mənim təhlilimdir.
gətsin bir böyük hakimiyyətində strateji bir nöqteyi nəzərdən bilikli adamı oturaq bir yerdə təhlil eləyək ki, mən niyə bu fikri söylüyürəm? Və Azərbaycanda diktələr var. Təsəvvür edin ki, prezident hakimiyyəti təhlənir. Ətraf hardadır görəsən? O mafiya ətrafdadır. Prezident hakimiyyəti təhlənir. Niyə görəsən? Səlahiyyətli dəlində qələmi var. O qələmlə deyir ki, Azərbaycanın milli maraqlarını təhdid edən bir sənədə imza at. Rusiyanı tanı, belə tanı. Biz də mən də deyirəm, bax mən onun tərsini deyirəm. Mən də deyirəm ki, cənab İlham Əliyev, sən millətin tələb etdiyi bir platformaya, demokratik islahatlara imza at. Bu mən obrazıdır. Millət bunu istəyir ki, sənin o səlahiyyətin, mütləq səlahiyyətin millətin nəfinə istifadə olunsun. Düşmən də deyir ki, millətin əleyhinə istifadə olunsun. O imza uğrunda mübarizə gedir. O imza uğrunda prezident səlahiyyəti mütləqdir, təki mütləq səlahiyyəti olan hakimiyyət bizdədir. Amma müəyyən mənada Gürcüstanda isə fərqli, daha çox demokratik, daha çox kollegial orqanların rəhbər olduğu bir hökumət dövlət quruluşudur. Ona görə də biz təbii ki, bu zəif nöqtədə dövlətimizi qurban verə bilməyəcəyik. Bütün hallarda, mən həmişə o xəttin tərəfdarıyam ki, yazılarım da olur, özəl yazılarım var, Gürcüstanla da bağlı, ölkə içi siyasi qütbləşmə ilə də bağlı. Prezidentin səlahiyyətlərini düşmənin mürəkkəbinə batıra bilmərik. O imzanı 26 il sonra nəhayət ki, gəliblər ki, islahat aparacaq, demokratik islahatlara verməlidir. Biz onda millətin gücü çıxacaq, sənlə də bütövləşə bilər, qüdrətli bir dövlət ola bilərik və bizlə də bu cür davrana bilməzlər. Bilirlər ki, Azərbaycanda mafiya, Azərbaycanı tarmar eləyib, 200 milyarda qədər vəsait yoxdur. Bilmirsən, bir alim yetişdirənmədiyik, bir dənə böyük cərrah yetişdirənmədiyik, bir dənə belə holding mükəmməl yetişdirə bilmədiyik. Haradadır bunlar görəsən? Hara getdi görəsən? Bir ixtiramız yoxdur. Bu pullar hara getdi? Bu pullar getdi mafiyanın cibinə. Və onlar da baxır, onu bizə məsxərə ilə gülürlər ki, bu qüdrətli Azərbaycan icbariyyətli bir sığortaya keçməyib. Ermənistan keçib, Gürcüstan keçib. Nə baş verir? Demokratiya orada bizdən öndədir də. Biz ona görə dövlət başçısından onu istəyəcəyik. Bu da zəif nöqtədir ki, hakimiyyət daxili gərginliklər var, vurulan hakimiyyətin komandası var, o mafiyanın bir hissəsi vurulur. Vurulduqca qara kapitalı, onlara o qədər kapital vermək olmaz idi. Neftin pulunu onlara o qədər vermək olmaz ki, onlar da buraxsın meydanlarda, deməli, ixtişaşlar yaratmaq üçün istifadə eləsinlər. Mən gördüyüm budur. Gördüyüm budur ki, bərdən fikirləşirəm ki, niyə təhləmək istəyirlər? O təhləmənin kökündə var. Əksinə, onu mən düşünürəm ki, gücümüz çatdığı qədər millətin nəfinə istifadəyə gətirməliyik. Amma düşmən fərqli bir şey istəyir. Gürcüstan yenə də zəif həlqədə ola bilər ki, ölkə içi Azərbaycandan daha çox dividend əldə eləmək istəyir, daha çox güclər qoparsın. Bu bir istək ola bilər. Ölkə içi siyasi qütbləşmənin dərinləşdiyi bir ərəfədə vurmaq üçün, adamları vurmaq üçün bir şansdır. Üçüncü, təbii ki, müxalifət də ağıllı müxalifətdir. Bu şeylərdən bəhrələnir ki, bunlar yıxılanda yeri boş qalmasın, biz onu tutaq. Çox normal bir şeydir. Mən də siyasi partiya rəhbəri olsam, hakimiyyət uğrunda mübarizə apararam. Özü də deyim ki, ola bilər ki, nə zamansa siyasi partiyada yarada bilərəm, onda mən hakimiyyətə gələcəm. Yəni, elə belə gəlmək üçün siyasi partiya qurum filan yerlərdə yox. Ona görə siyasi partiya quracaq, mən hakimiyyətə gələcəm. Amma bu günlər o iddiam da yoxdur. Bir ictimai quruma rəhbəri eləyirəm. Qonşumuzda bir tonqal qalanıbdır. Bu tonqal qorxulu tonqaldır. Bu tonqalı söndürmək, bu tonqalı xeyir ocağına çevirmək Azərbaycan türklərinin, bu Azərbaycan adı dövlətinin, bizlərin vəzifəsidir. Nə Ermənistanın, nə Gürcüstanın elə bir tarix missiyaları yoxdur. Bu missiya bizimkidir. Niyə görə burada diqqət mərkəzində olan Azərbaycan, 50 milyonluq Azərbaycan, burada 10 milyonluq Azərbaycan deyilik. Bu regionda 50 milyonluq Azərbaycan türk yaşayır. Bunlar gəl iddiaları da var, pütöyə Azərbaycan qursunlar. O pütövlüyün içərisində biz borçalını qatmamışıq. Yəni Gürcüstanla biz iki tərəfli bərabər hüquqlu dost dövlətlər olacağıq. Yəni bu biz ağıllı olmasaq, biz dolların bir tay olsaq, insanlarımızı üz-üzə qoyarıq, orada daş atdı, burada elədə, burada güllə, burada qan çıxdı, bitdi məsələ. Onun qarşısını alacaq mexanizm yoxdur. Hətta hakimiyyətin bizim özümüzün içərimizdə də ola bilər ki, o cür prosesin o cür inkişafına maraqlı olan qüvvələr olsun. Cənab, təşəkkür edirəm. Vaxt ayırıb sualınızı cavab ediniz. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Borçalı Cəmiyyətinin sədri Zənubxan Məmmədi idi. Sağ olun, salamat qalın. Sağ olun.